Litvanın müdafiə naziri Arvydas Anusauskas sosial media hesabında paylaşım edərək, dünən Ukraynanın vurduğu gəmidən qəza çağırışı gəldiyi barədə məlumat paylaşıb. Gəminin Litva vaxtı ilə saat 01:14-də batmağa başladığını qeyd edən Anusauskas, saat 2:00-da bir türk gəmisinin kreyserdən 54 nəfəri təxliyə etdiyini və saat 3 radələrində Türkiyə və Rumıniyanın gəminin tamamilə batdığını açıqladığını bildirib. Ukrayna tərəfi dünən Qaradənizdə Rusiyanın Moskva kreyserini Neptun raketi ilə vurduqlarını və gəmidə yanğın baş verdiyini açıqlamışdı. Kreyserin ekipajında təxminən 510 nəfərin olduğu qeyd edilib. Gəmidə 66-sı hərbiçi olmaqla 485 nəfərin olduğunu bildirən Anusauskas itkilərin sayının hələlik məlum olmadığını qeyd edib.